Salam dostlar, salam. Axşamınız xeyir olsun. Yəqin ki, xəbəriniz var. Həm səsimlə bağlı ciddi problemlər var. Bir aydan çoxdur, bəlkə də biraz daha çox. Səsim gedib qayıtmır, amma bəzən də bilmirəm, bəzən məcburiyyətdən, bəzən də bir para məsələlər var ki, onlar haqqında danışmaq vacibiyyəti var. Və o baxımdan mən öz tamaşaçılarımı, dostlarımı göz yolda bıraxmaq istəmirəm. Səsimin bu cür olmağına görə kusura baxmayın, amma çalışacağım ki, biraz lakanik, biraz da belirli zaman kəsiyində demək istədiklərimi deyə bilim. Demək birinci, yəqin ki, bu müharibə məsələsini danışmaq lazım. Mən əvvəllər də bu haqda dedim. Bu adamlar sanki qəribə şeylər var. Baxın, regionda, bizim regionda dövlət olaraq Rusiyanın nə qədər zəifləyərsə, İran nə qədər zəifləyərsə, bütün onlar da bizim xeyrimizədir. Sırf dövlət anlamında, ha, güc anlamında. Kənara təsir etmək, gücü qazanmaq anlamında. Amma eyni zamanda da bütün bəşəriyyət, tərəqqipərvər bəşəriyyət, hətta İsrailin özündə də, Amerikanın özündə də bu müharibənin əleyhinə kifayət qədər, yəni müharibəni istəməyən və ona qarşı gələn xeyli əhalinin xeyli kəsimi istəmir bu müharibəni. Və bu müharibə ədalətsiz müharibədir, burası da bəllidir. Amma mənim anlamadığım ayrı şey var. Bizdə sanki cəmiyyət burada da bir bölünmə, bir parçalanma var. Yarısı cəmiyyətin, İsrailin və Amerikanın sanki burada elçiləri kimi özlərini aparırlar. Bir hissəsi də təbii ki, İranın. Və çox qəribədir, bəzən də bir-birinə qarşı çox ağır ifadələr kullanırlar. Nə bilim, biri İranın tulası deyir, biri İsrailin köpəyi deyir. Enində sonunda söhbət tulalıqdan, tula olmaqdan gedirsə, heç bir fərqi yoxdur. Ya İranın bu tulası olacaq, ya İsrailin, ya Amerikanın bu tulası olacaq. Mən o vaxtda yazmışdım əslində. Bunların hər ikisi, yəni Azərbaycanın maraqları baxımından istər İsrail, istər İran, istərsə Amerikanın genel siyasəti bizim əleyhimizədir. O baxımdan mən də başqa ifadə işlətməyi məqbul saydım. Biraz o da yakışan şey deyil, amma bir halda ki bu ifadələr havada uçuşur. Mən də deyirəm ki, uşaqlar, tula itdən murdardır. İstəyirsiniz tulalıq eləyin, istəyirsiniz köpəklik eləyin, kimin yanında durursunuz. Onlar o birisindən, o birisilər də onlardan murdardır. Ona görə mən illərdən bəri dediyim bir fikir var. Amerika, Avropa, Rusya, İran, nə bilim, İngiliz, Fransa, Fransız, bunlar eninde sonunda bir türlü yolunu tapıp çıxa biləcəklər. Biz bütün hallarda Azərbaycanın durumu necə olacaq? Bu müharibənin indiki gedişatda hələ ki şükür bizi müharibəyə cəlb eləyə bilməyiblər. Amma irəlidə o da mümkün olmayacaq deyə bir əminlik yoxdur. İrəlidə bizi müharibəyə də qoşa bilərlər. Bax, bu son vaxtlar İsrailin bəyanatları, nə bilim, güya Mossad burada Bakı, Tbilisi, Ceyhan boru xəttini partlatmaq istəyən İran casuslarını yaxalayıb. Nə bilim, sonra hətta irəliyə gedirlər o Azərbaycanda bütün beynəlxalq tədbirlərin qorumasını Mossad həyata keçirir falan. Bunlar hamısı bilirsinizmi? Əslində onun həqiqət payı nə qədərdir mən deyə bilmərəm. Amma bütün hallarda bu Azərbaycanın müəyyən vasitələrlə müharibəyə qoşmaq istəyindən qaynaqlanır. Və əslində hər iki tərəfin marağındadır bizim müharibəyə qoşulmamız. İran bizim müharibəyə qoşulmamızı ona görə istəyir ki, o nədir, yaxın Orta Şərq o ölkələrinə vurduğu zərbələrdən bir ikisini də bizə vursun. İran da onu istəyir, oradan istəyir. Ha, İsrail de ona görə istəyir ki, Yani Azerbaycan muharebeye koşularsa o zaman İran'ın yani İran'a hem de kuru serhedlerden müdahale çok kolaylaşar. İşte bunlar da bunu istəyirlər. Ama onların istəyidi. Biz ne isteyirik? Biz bütün hallarda hem İran'da yani Güney Azerbaycan'da bizim Azerbaycanlı soydaşlarımızın təhlükəsizliyini bacardığımız qədər təmin eləmək və bu prosesin gedişində cənublu güneyli soydaşlarımızın hem siyasi hem de hərbi baxımdan ölkənin İran'ın siyasetinə təsir gücünü artırmağa çalışmalıyıq. Qalan heç nəyə bizim dəxlimiz, xərcimiz olmamalı. Ya müharibəni kim udacaq, kim udacaq, kim qalib gələcək. Amma bir şey də mən demişdim keçən dəfə, bir daha deyirəm. Əgər indiki İranın indiki rejim var ha, bax bu Ayətullahlar, Molla rejimi. Bunlar bu müharibədən güclənmiş şəkildə çıxarsa, o zaman mən bir tarixi paralel də demişdim, yadınıza düşəcək. Stalin nə elədi? Bunlar da onu eləyəcək və milyonlarla əsasən də bizim güneyli soydaşlarımızın kəlləsi gedəcək. Bunun hamı fərqində olmalıdır. Ona görə deyirəm ki, biz İran rejiminin zəifləməsinə və İranın siyasi arenasında güneylilərin güc sahibi olmasına çalışmalıyıq. Bax belə. Yəni müharibə ilə bağlı mən çox danışmaq istəmirəm. Zaten orada bizdən hasil heç nə yoxdur. Biz orada heç nə həll etmirik. Ya dövlət kimi, ya millət kimi, ya xalq kimi. Ha istəyəriksə görünən görünməyən xəttlərlə dediyim kimi Güneylilərin təhlükəsizliyinə bir də gələcəkdə müharibə, post müharibə dönemində Güneyli soydaşlarımızın İran'ın siyasi arenasında güc sahibi olmasına ona da çalışabilsək, onun üçün də dövlətin maraqlı olması lazımdır. Bizim dövlət heç nəyin marağında deyil. Heç elə bil ki, vecinə deyildir ya. Daha heç. İkinci bir məsələ. O günün gün ortasında deyir ki, ildırım çaxdı ha, günəşli havada. Bu Əl-Əsədov məsələsi nə idi belə? Ki əslində təkcə Əl-Əsədov deyil, əfəndilər. Ey Azərbaycan xalq, bunu hamı bilir. Ölkənin bütün siyasi, iqtisadi, hərbi rəhbərliyində təmsil olunan pagonlu, pagonsuz generallar, prezidentin ailesi de dahil, bunlar gerçekten de fantastik derecede maddi vəsaitlere sahipleniblər. Bunlar bir qismi obyektlər mülklər şəklindədir, bir qismi evlər, bir qismi nə bilim ticarət mərkəzləri, bir qismi nə bilim banklar şəklində. Bunların hamısı da bu var. Yəni burada belə təəccüblə demək ki, Əl-Əsəd bunu necə qazanıb? Hamısı necə qazanıb, o dilə qazanıb. Burada yəni ölkənin talandığı, talan edildiyi hamıya bəllidir. Və o mən o Sərdar Cəlaloğlu'nun bir sözünü mən də dolayısıyla dəstəkləyirəm. O dedi ki, bu qədər varı variyyəti Əl-Əsədov tək başına öz-özünü eləyə bilməz. Bu Əl-Əsədova ümumi talandan düşən paydır. Və bu payın özü çox böyük, fantastik miqyasdadır. O zaman təsəvvür edin, ölkə nə boyda talanıb və hələ Əl Insanovun üstündə olanların payına nələr düşüb. Bu baxımdan vallahi indi hamı danışır. Ay bu Əl-Əsədov məsələsi nə idi? İzahı şərh verirlər, filan eləyirlər. Yenə də biriləri deyir ki, prezidentə xəyanət edirlər. Prezident ki, prezident aldadıb eləmir. Görünəni odur ki, prezidentin bu məsələlərdə en azından ölkənin içində bəzi məsələlərə prezident ya gücü yetmir, ya səlahiyyəti yoxdur. Yoxsa əks təqdirdə belə şey olmaz. En azından etika xətrinə adam istefaya getməlidir. Bir araştırma təyin olunmalıdır. Və məlumatı yayan ilkin mənbələr kimdir? Qafqaz İnfodur, Günün Səsidir. Bunlar axı illər uzunu o içəridən yəni dövlətin təpəsindən gələn məlumatları ilk bunlar yayıb həmişə. Yəni bu onların mediasıdır. Və orada durduq yerdən belə məlumat, belə informasiya ortaya çıxa bilməz. Həm də nə Qafqaz infosu, nə günün səsi, nə bilim günün xəbəri, nə bilim bu saytlar filan, televiziyalar, Azərbaycandakı şərait bu boyda informasiyaları çox qısa müddətdə, bazen adam işten çıkan ferman verilenden bir saat sonra adamın bu variyeti, mülkleri, paraları, obyektlerin siyasi verilir. Bu yani bir saat olacak şey değil. Bu müəyyən əllərdə var. İndi o kimin əlindedir? O aparatdadır mı? DTK'dadır mı? Daxili İşlər Nazirindədir mi? Prokurordadır mı? Əslində bunların hamısında bir-birine karşı belə o kompromatları var. Ve bunu artık kim marağındadır? Kim bunu paylaşır? Bak, işin o boyutu biraz maraqlıdır. Bütün hallarda mən təəccüblü heç nə görmürəm. Bunun hamısı oğrudur, hamısı korrupsionerdir, hamısı rüşvətxordur və mən bir daha o söhbətə qayıdıram ki, Əli Əsədovun bu paylaşılan varı variyyəti var. Bunlar Əli Əsədova ümumi talandan düşən paydır. Ona görə də adama işim işinə dəyməz. Hamının payı var orada. Ayrı bir məsələ də var. Baxın, illərlə generallar tutulup milyonlarla, milyardlarla, nazirler tutulup milyardlarla, ondan sonra bankirler tutulup milyardlarla, icra başçılar tutulup milyonlarla, milyardlarla, indiye kadar o tutulanlardan müsaade olunmuş pullar, paralar, bu iri mikyaslı büyük yani pullar, paralar hara gedib? Onları xərcləyiblər, geçmi bir məlumat verilibmi ki, yaxud da deyək ki, bunların qanunsuzluqla ələ keçirdikləri mülklər filan var. Ondan sonra bu yolda demək zərər çəkmiş qismində olan yüzlərlə, minlərlə adamlar var. Bir adamın malını, mülkünü, pulunu, parasını qaytarıblar mı? Yoxdur belə bir şey. En azından belə bir informasiya yoxdur. Ona göre hem de bu verilen informasiyalar artık resmi informasiyalar Azerbaycan halkı arasında hiçbir itimat doğurmur. Pis olan budur. Ona göre de bu verilen məlumatları yani akıllı adamlar biraz da istehsanın karşılığıyla. İnam yoktu, etimat yoktu. Sesim gərilib gedir yenə, amma deməli bir para məsələlərdir. Bir də mən dəfələrlə dedim, çox dedim və bu gün də ısrarla onu deyəcəm. Əslində baxın, Türkiye'de de bu məktəblərdə bir şeyler yaşandı. Hatta ölenler oldu. Odlu silahla məktəblərə gələn məktəblilər. Bizdə də bir şey olmuştu. İndi bizdə bir müəllimə yaralanmışdı. Öyle mi? İndi bəlli oldu ki, müəllimə o dadı bağışlayıb. Ama işin maraqlı tərəfi bilirsinizmi nədir? Bugüne qədər o uşaq kimdir, kimin oğludur, adı nədir, indi heç mi demirlər. Yəni, baxın, tutaq ki, nə bilim, birinə küçədə biri bir şillə vurur. Nələr olur, nələr. Odlu silahdan ateş açılır. Ve qəribə bir zat veriblər oraya. Nədir adı? Diagnoz veriblər ki, adam yani anlaksızlığı istisna eləməyən anlaqlı vəziyyət nə deməkdir ki? Ya bu belə bir şey, maraqlı şeylə adamı cinayət əməlindən bu nə deməkdir? Bu o deməkdir ki, ölkədə cəzasızlıq mühiti var. Kimlərsə istədiyi hərəkət edə bilər, kimlərin özü övladı və sudan quru çıxa bilirlər. Yəni ölkədə hüquq sistemi tamam iflic olub, iflasa uğrayıb. Yoxdur hüquq sistemi. Yoxsa ola bilməz ki, birinə bir şillə vururlar, dünya dağılır. Yani 10 bindən, 20 bindən canını zorla qurtarır. Burada odlu silahdan adı. Yani ben meraklısı o adamın adını niye demirlər? Onlar bunun özü də şimdi siz nəyə dəlalət eləyir? Əgər adamın adı deyilmirsə, gizli saxlanılırsa, bu təkcə kimisə qorumaq anlamında deyil. Bu hem de işin kenardan təşkil olunduğu anlamına gəlir. Bunu bir adamlar bilməlidir, anlamalıdır. Ve ayrıca digər məktəblərdə O geçen defa ben dedim, o verilişi paylaşabilmedim. Ona göre bir de diyeceğim. Məktəbdə valideyn rəsmən darğalıq eləyir. Gəlir məktəbdə o qız uşağını, 11-ci sinifdə oxuyan qız uşağını təhqir eləyir. Qız uşağı intihara qalxır. Sonra bu məsələ böyüyür. Sonra bir də bəlli olur ki, həmin o valideyn, demək, onun da qızı təzədən məktub yazdırırlar ona. O da intihar məktubu yazır. Ondan sonra həmin müəlliməni, valideyni yenidən məktəbə gətirirlər. Yenidən sinifə salırlar. Bu dəfə qadın sinifdə şagirdlərdən sorğu-sual eləyir. Şagirdlər də mütücəsinə cavab verirlər. Yəni belə oyunlar bu ola bilməz. Bu normalda məktəbin sahibi var, yəsi var. Yəni uzunlamasına bir cəzasızlıq mühiti var. Bu ara bir məsələ çıxdı. Bir müəllimin aşağı sinif şagirdinə qarşı təcavüz cəhdi var idi. Onun xəbəri yoxdur. Və o gün olmur ki, tək bir gün olmur ki, məktəblərlə bağlı vahamət saçan, vahiməli xəbərlər yayılmasın. Mən indi bu 48 nömrəlidən elə hey danışıram. Və indi son vaxtlarda səsim yoxdur deyə orada bayram edirlər. Çıkma çalırlar. Gördünüz mü? Daha sakallı kişi danışmır. Ya canım, siz gidin bakın bu Facebook'ta müəllimələr status yazırlar açıq tekstlə. Gözlüyüz ki, orada da kimse kimse güllələsin ya da kimse kimse üzünü cırsın, kimse kimse kanını töksün. Bir bu məktəbə gəlmək, bir bu kollektifi yığıp bunlarla söhbət eləmək lazım. Şimdi orada ben demiştim, direktör zavxoza mesaj yazır oradan telefonla ki müəllimlər özlərini rahat hiss edir, sən bunlara imkan verme, mənə xəbər gəl. Kimdi o Firdevs adlı adam orada? Onu kimdi? Bu zavxozun işi nədir? Məktəbdə partasını ağır, uşaqlar dəcəl olur, məktəb pəncərəsini ağır, nə bilim məktəbdə indi mebel dəyişikliklər filan olar, istilik sistemi işləməz, onunla məşğul olmalıdır. Damdan krişası damar, ona zavxozun işi budur. İndi mənə deyirlər ki, zavxozlar əslində direktordan sonra bütün müəllimlər ona tabidir. Necə ola bilir bu şey? Nədər bu 50 il müəllim işləmiş bir adam, bir kadın, bir kişi, bir zavxozun, bir cavan uşağın tabiçiliyinə verilsin. Harada görünür belə bir şey? Neyləmək istəyirlər? Və bu günlərdə də o ad qəbul olundu. Ha. Milli Məclisdə təsdiqləndi. Nədir bu? Valideynlərin və müəllimlərin uşaqlara fiziki və psixoloji təzyiqdən yana cəzalanması 200 manat cərimə deyirlər. Bu bilirsiniz nə deməkdir? Bu demək ki, bundan sonra müəllimlər dərsdə ağzını açıb danışa bilməyəcək. O tərbiyəsiz uşaqlar var ha. Ha. Bir olan kimi də qaçıb polisə şikayət edəcəklər və təşviq eləyib uşaqları valideynlərinə şikayət elətdirəcəklər. Orada təhsil sistemini çökərdəcək, bu tamam çökərdəcək. Bu tərəfdə də ailə sistemimizi dağıdırlar. Ey millət, ayılın, anlayın, bir çıkın, bir söz deyin, itiraz eləyin, belə şey ola bilməz. Bu millət vəkilləri, bunlar valideyn değiller mi özləri? Bunlar valideyn değiller mi? Bunlar uşaqlarına söz demirlər də. Yeri gələndə laf bir şillə də vurmurlar. Necə yəni? Atalar söz var, min ildən gələn kızını döyməyən dizini döyər. Bunun biz fikirləşməmişik ki. Və ayrı bir məsələ də var məktəblərdə cərəyan edir. Bu hicab məsələsi. Yaxşı 6 ay, 1 il bundan qabaq, 5 ay bundan qabaq hicaba heç kim heç nə demirdi. Bu müharibənin gedişində İranla münasibətlərin belə gərginləşdiyi bir fonda birdən-birə nə çərdəydi ki, hicab məsələsi təzədən gündəmə gəldi. Mən demişəm, bugünkü şərtlərdə və şəraitdə hicab gündəmə gətirilə, müzakirəyə açıla bilməz. Çünki dərhal qarşı tərəf formalaşacaq. Formalaşdıracaqlar qarşı tərəf. Və bu günləri mən insan hüquqlarıdır, mənim qızım dindardır. Belə hicabda gəlir deyə özünü o hicabda gələcək deyən valideynlər var ya, mən də buradan deyirəm, onun qarşısına da mənim də qızım liberaldır, vəbşə, buradadır. İnsan haqları demirsən, lüt anadan gəlmə lüt uşaqlar gətirəcəklər məktəbə. Çünki artıq ona hazırlıq gedib. Bakı. Bakının küçələrindəki əllərində o biabırçı dilə gətirilməsi belə mümkün o şüarlarla çıxan qadınlar, kişilər var ha. Onlar öz uşaqlarını məktəbə lüt gətirəcəklər. Ki sən hicabda gəlirsən, mən də lüt gəlirəm. Ondan ayıracaqsınız. Ona görə deyirəm, hicab məsələsi müzakirəyə açılmamalıdır. Və bunun həlli yolu bir dənədir. Bütün məktəblərdə geyinib soyunma otaqları yaradılmalıdır. Və məktəbin və bu qəribə dəhşət ondadır ki, bu 30-35 ildə Azərbaycan hökuməti Azərbaycanın yarısını və dünyanın yarısını almış Əli Əsədov hökuməti məktəbləri yəni məktəbli formasına geyindirə bilməyib. Ya doğrudan biriləri də bax belə sırqa üzü, nə bilim, o da belə manikür, pedikürlə, nə bilim, mini yufkayla məktəbə gələ bilirsə, o zaman hicabla gələndə bir söz denməsi. Ona görə bütün məktəblərdə standart eyni ölçüdə geyim forması tətbiq olunmalıdır. Və məktəbin dərs müddətində, məktəbin içərisində hamı o formada olacaq. O müəllimlərə də aiddir, o şagirdlərə də aiddir. Hətta ali məktəblərdə belə. Əks təqdirdə hicab məsələsi ağır məsələdir. Yenə də qan töküləcək. Bax demədi demeyin. İşi oraya aparırlar. Mən indi dedim ya, gene başlanıp 11. siniflər 300 manattan başlayarak yine pul yığılır. Ya kardeşim ne kadar demiyorlar. Bu millet uşağını onsuz da məktəbdə bunlara ders keçilmiyor. Bu hazırlıklara bu kadar pul ödenip valideynler. Və indi buna hazırlıqda get ders öyrən. Sonra da məktəb saatı, məktəb nəyinə statını verir və niyə pula satırlar bunu? Bax burada deyirəm, keçən dəfə demişdim. Paylaşabilmədim deyə, paylaşabilmədim deyə. Onu yaymadım. Bir neçə məktəbin o mərkəz var ha, pulu yığan. Bir neçə məktəbin pul yığan adamın kartını qoyacaq. Və tələb edeceğim. Herkes de emin olsun ki ben onu yapabilirim. Bu Serdar Alıbeyli onu yapar. Prokurorluktan Korrupsiya İdarəsindən və Daxili İşlər Nazirliğinden. Mən eləyəcəm. Kartların ad zad yoktur. Kartın nömrəsincə vereceğim. Yeni ildən bax, yanvardan bəri bir də ilin sonuna, bax bu may ayına yığılan pullar, nə qədər pul gəlib, pulu gönderen kimlerdi, hansı kartlardan gelip kartlar kimindi, o zaman göreceğiz ki bu məktəblərdə nə oyunlar gedir. Ben buradan deyirəm, özü də həmin kartların nömrəsini Facebook üzərindən, sosyal şəbəkədə yayıb müraciət edəcəm. Və mənim o müraciətimi eşidərlər, eşitməzlər, eşitməsinlər. O demək, onda demək olacaq ki, bunların özləri maraqlıdır. Və Əli Əsədovun o milyardlar mülklərinin bir hissəsi məktəblərdən gəlir deməkdir. Ayrı cür ola bilməz. Ona görə mən deməli olduğumu dedim buradan. Herkes öz açı, bu uşaqlar 5 il 6 il hazırlığa gedirlər. Bunlar öğrendiklerinin hamısını hazırlıkla öğrenirlər. Məktəb sonunda gəlib bunlar atestat satır. O məktəbin nə haqqı var, hansı mənəvi yaxud da hansı nə bilim hüquqla, haqla, mənəvi, siyasi bilmirəm, nə haqqı var ki, dərs keçib təlim vermədiyin, tədris eləmədiyin şagirddən pul alıb ona atestat satırsın. Bu atestatlar niyə satılır? Kim imtihan verə biləcək, keçsin alsın. Atestat imtihan verə bilməyəndə bilmirəm nə verəcəksiniz. Amma bu cür olmaz. Efendiler, bu ölkəni bu yere gətirmək olmaz. Hələ bu tərəfdə bu təbiblə bağlı nələr olur? İlahi. Baxın elə. İndi bayaq oxudum, maraqlı bir şey yazmışlar. Bu təbibə təzə gələn dat, bütün deməli, bütün təbibə bağlı klinikaların həkimlərini, baş həkimləri şöbə işdən çıxardılır. Orada maraqlı şey yazıb. Yazıb ki, bu da özünə ətraf toplayır. Bu tədbirin yarandığı da nə vaxtdır? Bu qədər milyonlarla yeyin deyə bunlar nə vaxt belə çatdırdılar? Və bunu bu illərlə yoxlamalar olub, vergi yoxlamaları, ne bileyim, bu nedir bu? Muxtəlif yoxlayıcı qurumlar var. Təhsil Nazirinin özünün, Səhiyyə Nazirinin özünün, təbibin özünün daxilində. Bu elə belə bir ola bilməz ki. Bəs bu qədər milyardların, millətin, xalqın, dövlətin parası bura necə mənimsəyirlər? İndi işdən çıxardırlar, güya cəzalandırırlar. Ya qardaşım, adam havalanır, belə ölçü olmaz İlham Əliyev. Yadında saxla. İndi siz gedib orada yeri gelmişken bir şey de diyeyim. Ondan da söhbəti bitirək. Antalya Beynəlxalq Forumunda nə baş verib bilirsinizmi? Heç kim vaxtı danışmır, mən baxıram. Heç kim danışmır. Bilirsiniz nə baş verib? Amerikanın səfiri, Ankara'da oturan səfiri, Amerikanın Türkiye səfiri çıxış eləyib deyib ki, bu regionda, bizim regionda, bu yerlerde demokratik rejimler çalışmıyor, efekt vermiyor. Şefkatli monarxiya kurulmalıdır. Buna deməkdir, Çar babanın, Şah babanın, bilmirəm Şahin Şah babanın mərhəmətinə sığınan, ona yəni əslində artıq bu illərlə bəri hazırlıq gedən monarxiyanın yaradılması, istəyirsiniz monarxiya qurmursunuzsa, istəyirsiniz nə bilim, nə kraliyyət qurun, nə qurursunuz qurun, bu gedişat bu ölkəni dağıdacaq. Ölkənin yarısı suyun altında, yani rayonların yarısını sel aparıp, hələ bunlar monarxiya kuracaq. Ne kurursuz kur, bu insanlar nəsə elinde sonunda bu insanlar yaşamalıdır. Ölkənin bu kadar sel aparıp, su aparıp, böyle Bakının tən yarısı suyun içindedir. Hələ bir dənə məmurdan nə soruşan olur ki, bala baş verən nədir? Nə də bir məmur çıxıb normal bir insan dilində ki, baba bu nə olacaq, nə tel olacaq? Əvəzində nə baş verib? Prezident İlham Əliyev çıxıb deyib ki, yangın da olsa, daşkın da olsa, sel de olsa hökumətdən kompensasiya istəməyin, umudumuzu kəsin. Bu o demək ki, insanlar bir ömür çalışıp vuruşup əldə etdikləri malın mülkün hamısını itirdilər. Əvvəl deyirdik ki, müharibədən qaçqındır. Ərazilərimiz işğal olunur. İndi bu qədər suyun içində qalan, suda məhv olan, uçub dağılan, artıq yaşamaz hala gələn insanlar ki olacaq yüz minlərlə. Bunları nə adına yazacaksın? Ne kaçkın olacak bunlar? Sel kaçkını, yağış kaçkını. Bəs dövlətə getməsin bu adamlar kime getsin? Kınayırlar ki almayaydı, kollektorun üstüne niye ev tikirdi? Ne bileyim o yüksek gerginlik xəttinin altından niye ev tikirdi? Bataqlıqda niye ev tikirdi? Vətəndaş evi olsun diye Azerbaycan vatandaşı xüsusilə hər yolu deneyecek, her yola başvuracak. Devletin içinde devletin burada olar burada olmaz demek devletin içinde. Deyirlər ki kanunsuz tikililerde baş verip bir şeyler. Nədir? Öz başına tikirlər. Bu ölkədə öz başına daşı da taş koymazsın. Ve bugün o öz başına dedikleri var ha. O ərazilərin indi olan ve zamanında olmuş başçıları, belediye sədrləri, ne bileyim oranın o səlahiyyət sahipleri hamısı çarmıha çəkilməlidir. Çünkü siz belə baxmayın. Əslində o hesaba vuranda bu milletin ve bu halkın, bu devletin milyardlarıdır suyun içinde, selin içinde məhv olub gedən. O milyardlar ki insanların rifahına xidmət eləməliydi. Yani ben demek istediğim bu kadar olsun bugün için. Heç kim də belə baxıram, hey danışırlar, efirlərə çıxırlar, nə bilim. Ölkədə bu boyda dərdin azarın içində deyirəm də bax, səhiyyədə baş verən, məktəbdə baş verənlər, ondan sonra yağış suları, ölkənin selin altında qalması, ondan sonra bu qədər sosial vəziyyətin bu qədər gərgin olduğu bir zamanda. Yarısı oturup İsrail'e balet elə futbola baxırlar. Yarısı İsrail'e balet edir, yarısı da İran'a balet iş koyurlar. Ya kardeşim senin özünün burada derdin başından aşır. Sen kimsen? Sen hansı halkın nümayəndəsisən? Siz hansı halka hizmet edirsiniz? Bu efirlerde danışıp ne bileyim Amerika'ya, İran'a birine beraat veren, birini günahlandıran elə bil də tən ortada yarı bölüblər. Ne kadar imiş bu ülkede Yahudi aşıkları, Yahudi sevdalıları. Ya canım kardeşim, İran sevdalıları da o kadar. Abuşun az qala illərlə deyirdiniz ki, ay Abuş böyle demokrati bile geldi. Şimdi Trump'a bunlar aslında gelen değiller. Bəs eninde sonunda Amerika, Trump aslında Amerika'nın 200 illik belki de 250 illik demokratiya, insan hukukları ne bileyim ne perdesini gizlenen gerçek yüzünün ifşasıdır Trump. Siz bunu bilmirdiniz. Ona göre ben hesap elədim ki, bir şeylerden biraz danışaq. Ölkəmizin içində bu boyda dərdlər var. Və nə bilim monarxiya qurusuna qarşı qarşı mənim işim deyil. Bu millətə sahiblənmək və bu milləti, bu problemlərini yüngüllətmək lazımdır. Əks təqdirdə bir gün hər şey meymunun su boğazından çıxanda balasına yaxlayır. Həmin o məsələdir. Bax, sular hələ ki boğaza çıxmayıb. Bu millətə sahib durmaq lazımdır. Bu millətin problemlərini ən azı çalışmaq lazımdır. Bir cemaat görsün ki bunun dərdinə şərik olan var. Adam çıxıb deyir ki heç kim yangın da olsa, daşkın da olsa, sel de olsa dövlətdən ummuyor. Bə kimdən umacaq? Hay Fevkaladələr Naziri 10 veya 10 tane Fevkaladələr Naziri ola bu boyda fəlakəti karşılaya bilməz. Burada dövlətin bütün gücündən, qüdrətindən, maliyəsindən, nə bilim, texnikasından, elmindən, ədəbiyyatından, hər şeyindən, mətbuatından, bax o evləri suyun altında kalan insanların yanında, böyründə, suyun içinde olmalıdır. Əks təqdirdə o su bir gün boğaza çıxacaq. Su boğaza çıxanda ne olduğunu da hamı bilir. Gerisi Allah sizi korusun. Allah var eləsin. Bir sağlık bir de azadlık olsa görüşərik. Geceniz xeyrə qalsın. Bu sırada bizi izleyen bütün tamaşaçılara teşekkür ederim. Sağ olun, var olun.